Salam əziz izləyicilərim, hər birinizi xoş gördük. Bugünlərim mürəbbə suyundan jel hazırlayacağım. Tortlarımız üçün, şirniyyatlarımız üçün ən gözəl jeli növüdür. Deməli, mənə çiyələk mürəbbəsinin suyu lazımdır. Onu götürmüşəm mən. Baxa bilərsiniz. İndi mən onu əvəzə qazanımızın içərisinə əlavə edirəm. Deməli, mürəbbəmizin suyunu əlavə etdikdən sonra bizə 2 xörək qaşığı qarğıdalı nişastası lazımdır. Dolu xörək qaşığı qarğıdalı nişastası əlavə edib qazımızın üzərində qatılana qədər jeli halına gələnə kimi bunu qarışdırmalıyıq. Artıq bizim jelimiz qazımızın üzərindədir. Gördüyünüz kimi qaynayır. Əldən buraxmamaq şərti ilə biz bunu qarışdırırıq. Qatılıb tam bərkiyib jeli halına gələndə sizlərə göstərəcəm ki, necə olur. Artıq gördüyünüz kimi bizim jelimiz görsün necə qaynayır. Artıq qatılmağa doğru gedir. Çox götürməməliyik, biraz duru şəkildə götürməliyik, çünki soyanda özü qatılır. Əziz izləyicilər, artıq bizim jelimiz hazırdır. Baxa bilərsiniz. Çox ləzzətli, gözəl. Baxın, atılığına da. Bizim belə jelimiz alındı. Həqiqətən də hazırlamağa dəyər. Sizlər də hazırlayın. Əgər bəyəndinizsə, kanalımıza dəstək olun. Abunə olub, like etməyi unutmayın. Bu üsulla hazırlayın, jelini ev şəraitində çox tez və asan başa gələn bir jeli növüdür. Tortlarınızı, şirniyyatlarınızı siz də bu cür bişirib hazırlayın. Bizim kanala da dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm.